Sana bu kaskana ant verirəm. Gündə bir oturmaq qazanabilirsən. Rahat, rahat. Kim alar ha bunun 1956-cı? Miyoldamağımı ili ki, 2025-ci ildir. Miyoldamağımı ili. Bir də elə. 2020. Əsl çörəkli motosikletdir. Aha görürlər qıraqdan başdan. Ancaq vallahi bir şahmat çək. Şahmat Gəlin, çək. bagaj, şahma. Müştəri olanda da deyirəm müştəri, vermişinizi qoyun. Çörəklidir, həqiqətən çörəklidir. Biri sənə 50 mat verir ki, normal mi yolla? Sən o 60 vaxtıq oldu problem. Bu motosikletə bir dənə qiymət deyəcək. Thomas Shelby bundan gündə nə qədər sürət qazanır? Bundan gündə çıxırda günə 30, 20, 40 baxır. Qaqaş danışana qaqaş çək. Niyə şey? Dostum, satıram üstündə də miyoldama hədiyyə. Satırsan yoxsa batırsan? Satıram. Çünki batıram. Ha bu motosikletə ili nədir, buraxılış ili nədir? Buraxılış ili Thomas Shelby'nin doğulduğu tarixdir. Real. Kameraya bax, danışda yetin. Amerikadakı Thomas Shelby'nin doğulduğu tarixdir. Neçədə doğulub ki Thomas Shelby? Thomas Shelby 1956'da. Ha 1956-cı ildir bu? Thomas Shelby də elə doğuldu, nə? Bu motosiklet 1956-dır. Bu Thomas 5-ci il miyoldama. Yaxşı, qulaq as. Bunu bağlayırsan ki, skoçu, yəni ki, külə yaparmasın. Külə yaparım. Sənə ant verirəm bu kaskana. Aha. Ant verirəm bu kaskana. Aha. Bir dənə müştərdən nə qədər pul alıb Ayşəyə, bir dənə müştərdən nə qədər pul alıb aparırsan? Bir dənə müştəri demə sözsün. Gəncə otelinin yanından buradan Yeni Gəncəyə 3 manat. 3 manat. Abbas Həyətə 2 manat. Bunu külətle götürsən. Ha, burada da duram, yanım. Bax, bunun ilkin ödənişi, biri gəlib külətle istəsə, nə qədərdir ilkin ödənişi? İlkin ödəniş 200 manat. 200 manat, ilkin ödəniş. Ayda nə qədərdir? 5 ayda 300 manatdan. Ha, 5 ayda 300 manat. Yollayıram, müştərinin başını qatıram. Nətər verirsən? Deyir, yolda tez var, deyirəm yollayıram. Tez yollayıram. Yox, sən lap yola verdim, yollamada. Elə bil 60 manatlıq olur. Yaxşı. İnşallah əlaqə nömrəsi 055 055 793 793 67 01 67 01. Boş təklif narahat eləməyin ha. Bax, boş sən narahat eləsələr, bu kaskana and olsun, mənə zəng eləsən ki, videonu silməyəcəm. Aha, şey. Vallahi silməyəcəm. Çünki özün TikTokersən, bilirsən ki, video yükləndi, orada qalır. Hər motosiklet satılanda, hər narahat edildisə, o video silinsə, daha TikToku nə işlədirik ki? Bilirsən da bunu? Bilirəm. Çünki sən TikTokersən, bunu sana deməyə ehtiyac yoxdur. Rüsal təxirində canımız ciyərimizdir. Qurban oluram. Yəni, sən mənim ürəyimsən. çox adam bilməsin ki, biz varıyıq, bizim nə pul içində yatırıq, amma əziyyətlə davamısı. Biz bu TikToka videoları keyfimizdən çəkmirik. Sabahçı gün ailəmdə çörək yaparaq, evimizdə bir şey çörək yaparaq, cəmiyyəti üzünü güldürək elə. Dostlar, bir arada onu da deyim ki, kim Thomas Shelby ilə Gəncədə, bütün rayonlarda şəkil çəkdirmək istəyirsə, neçədəndir? 1 manat 50 qəpik. 1 manat 50 qəpik. Dönərin pulu. Hayır, özürün niyə? Bu qədər ucuzlaşdırsan, qaqa? Ya, ucuzlaşmıram, Kim məndə şəhərdə selfie çəkdirmək istəyir, tası 50 manat qoymuşam. Elə, videonda 100 manat. Niyə öz ucuzlaşdırsan, qaqa? Kim nə verər, evdir, pul zöhbəti. 1 manat 50 qəpik selfie çəkdirmək olar. Yox, indi baxıb kasıbda. 50 qəpik yollamaqdır. 1 manat pusafıl verirlər. Yox. Ya zarafat edirəm. Thomas Shelby-də, mən Vüsal Fəxridə çox sadə insanlar. Bizlə kim şəkil çəkdirmək istəyir, 7-24, gecə də yuxudan durğusla belə o insan qulluğudur. Çünki bizə sadəliyi Allah nəsib edib. Bizi ucaldan da Allah, yendirən də Allah. Sadə olmaq lazım. Öpürəm sizi dostlar.